Laçında ərazilərimizi minalamaq istəyən diversiya qrupu saxlanıldı. İyunun 8-də Ermənistan-Azərbaycan dövlət sərhədinin Laçın rayonu sahəsində əlverişsiz hava şəraitindən istifadə edən Ermənistan silahlı qüvvələrinin kəşfiyyat diversiya qrupu ərazimizə daxil olub. Bu barədə Unitalorqa Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələrinin sayıqlığı nəticəsində qrupun bir üzvü, hərbi qulluqçu Artur Kartanyan saxlanılıb. Hazırda qrupun saxlanan üzvü haqqında məlumatlar dəqiqləşdirilir. Azərbaycanda daha bir şok hadisə yaşanıb. Unikalor xəbər verir ki, Azərbaycan Uşaqları İctimai Birliyinin sədri Kəmalə Ağazadə Facebook səhifəsində Lənkəran şəhərində 14 yaşlı qızın 38 yaşlı kişiyə nişanlandığını yazıb. Məsələ ilə bağlı Unikalorqa Masallı rayon Bədələn kəndi üzrə icra nümayəndəsi Hacırıza Nağıyev açıqlama verib. O bildirib ki, nişan baş tutmuyub. Sadəcə ailələr tərəfindən buna cəhd edilib. Dünən icra hakimiyyətinin nümayəndələri və polis əməkdaşları ilə birlikdə qızın ailəsinə baş çəkərək onların nişan keçirilməsinin qarşısını aldıq. Anası da izahat verdi ki, qızı məktəbi bitirəcək, 18 yaşı tamam olacaq, ondan sonra kiminlə istəsə onunla evlənəcək. Hələlik o, həddi buluğa çatmayıb. Qanun da onun nişanlanmasına icazə vermir, deyə o bildirib.